Selamünaleyküm, hər vaxtınız xeyir kanal izləyicilərimiz. Deməli, bizim Bazar kanalına xoş gəlmisiniz. Hövsan kəndində, düz. Deməli, kəndin nə qırağıdır, nə ortasıdır. Asfalt yolu üstündən, əsas asfalt yoldan bir 100-150 metr aralıda 3 sot yarım torpaq çıxıb satışa. Torpağımızın sənədləri tam qaydasındadır, mülkiyyət çıxarışdır. Göstər. Torpağımızın giriş qapısıdır. Bizim torpağımızın sahəsidir, dostlar. Torpağımız üç tərəfdən. Bir dənə buradan hasar çəkiləcək, göstər. Bir dənə buradan bu evlə torpağın arası hasar çəkiləcək. 3 sot yarım sahəsi var torpağımızın. Yeni qeyd edirəm, torpağımız mülkiyyət çıxarışdır. Alanıdan hər cür şəraiti var, yolu var. Yəni yolla qapıdan girsə koridorun üstündən navesta düzəldə bilər. Yəni belə koridorlu yoldur. Navesta düzəldə bilər. Evini bu yanda dikə bilər, istəsə bu yanda dikə bilər. Yəni ki, torpağımız hər cəhətdən əlverişlidir tikinti üçün. Sənədi var, sənədlə, yəni mülkiyyət çıxarışdır. Sənədlə qaz su çəkəcək, inşallah Allahın köməkliyi ilə. Ev tiksin, gəlin alın, ev tikin, yaşayın. Allah alana da xeyir versin, satana da. Dostlar, torpağımızın qiyməti 35.000 azayın deyilir. Real alıcıya indirim olacaq. Sağ olun, Allah alana da xeyir versin, satana da.